Mən demişəm dəfələrlə ki, bütün dövlət məmurları prezident başda olmaqla xalqın xidmətçisidir. Bəs buna görə biz bu vəzifədəyik. Buna görə xalq mənə etibar göstərib və mən bütün təyin elədiyim kadrlardan bunu tələb edirəm. Belə hallar mənə mərzə ediləndə dərhal müvafiq göstərişlər verilir və bu insanlar cəzalandırılır. Ya inzibati qaydada, ya da ki cinayət məsuliyyətinə cəlb edilir. Siz öz işinizdə həmişə insanlarla bir yerdə olmalısınız. İnsanlar sizin qayğınızı hiss etməlidir. Bütün kətləri bir-bir gəzib, vətəndaşlarla görüşüb, mövcud olan problemləri onların dilindən eşitməli və problemləri həll etməlisiniz. Özünüzü hamıdan yuxarıda hiss etməməlisiniz. Bəzi hallarda bəzi xırda səviyyəli məmurlar özlərini elə aparırlar ki, sanki bütün dünya bunlara borçlu. Özlərini ağa kimi, xan kimi aparırlar. İnsanlara yuxarıdan aşağı baxırlar.